Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bugün Saxırdalanda belə bir iki mərtəbəli, dörd otaqlı kupçalı tam mülkiyyət, ipoteka yararlı həyət ev çəkib təqdim eləməyə gəlmişəm. Evimiz iki mərtəbədən ibarətdir, gördüyünüz kimi dörd otaqlıdır. Kupçası əldədir, yəni dövlət ipotekasına yararlı evdir. Torpağın da evində kupçası var. Buraya evimizin həyətidir, belə bir maşın girən həyəti var. Evimiz kürsülü evdir, yerdən arası üç daş hündürdə inşa olunub. Daxil olaraq evimizin içərisinə doğru. Deməli, burada solda yerləşir evimizin qonaq otağı. Belə bir geniş qonaq otağı var. Tam təmirli, səliqəli evdir. Kombi xətləri çəkilib. Təmirdən sonra yaşayış olmayıb evdə, yəni. Bura evimizin mətbəxidir. Mətbəxi də normal ölçülədir. Bura evimizin hamam tuvaleti, aksesuallar quraşdırılıb. Burada pilekanın altında belə bir kladovkası da var. Birinci mərtəbəyə tanış olduq. İndi qalxıq evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbəyə tanış edim sizi. İkinci mərtəbədə yerləşir 3 otaq, 1 sanitar qoşaq. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. Burada belə bir ikinci mərtəbədə eyvanı da var. Özəlliklə baxır. İkinci mərtəbə olan evimizin otaqlarından biri. Evimizin ikinci mərtəbə olan ikinci otağı. Burada isə yerləşir evimizin ikinci mərtəbə olan üçüncü otaq. Gördüyünüz kimi tam təmirli, səliqəli evdir. Kupçası da yəni əldədir. Torpağın da kupçası var evində. İkinci mərtəbəli olan evimizin hamam tuvaletidir. Evimizin satış qiyməti startı 69 min manatdır. Real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.